Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Atvinin əvrəngərəng əverilişinin növbəti qonağı müğənni Vəfa Şərifova olub. Sferaz xəbər verir ki, verilişdə ifaçı geyim və aksesuarlarının qiymətini açıqlayıb. Həyat yoldaşının müğənniyə aldığı 5000 manatlıq brilliant üzük diqqət çəkib. Vəfa Şərifovanın geyim və aksesuarlarının ümumi dəyəri isə 6400 manat olub.